Abzas Media saytının direktoru Ülvi Həsənli saxlanılıb. Bu barədə onun vəkili Cibeydə Sadıqova məlumat verib. Vəkilin sözlərinə görə Ülvi Həsənli Bakı Şəhər Baş Polis İdarəsi əməkdaşları tərəfindən saxlanılıb. Hələ ki onun saxlanılma səbəbi bilinmir. Ülvi Həsənli bugün səhər xarici ölkələrdən birinə getməli imiş. O səhər saatlarında havalimanına yola düşüb. Bu arada ərazidə çəkiliş aparmaq istəyən jurnalistlərin peşə fəaliyyətlərini icra etmələrinə də imkan verilməyib. Toxunmayın. Çəkin ayağına! Çəkin! Çəkin deymə mənə! Çəkin! Jurnalist, toxunmayın. Çəkin! Çəkin, burax məni! Burax məni! Bura qədər olsun! Yox, bəsir! Çəkin, zəhmət olmazsa. Çəkin, əlinizi çəkin! Çəkin, mən sənə əl vurmuram. Aa, gəl. Bunu bizə üstündə press geyimi var. Siz jurnalistə qarşı niyə belə zorak eləyirsiniz? Niyə? Mən heç nə, siz mənə mane olursunuz. Siz mənim peşə fəaliyyətimə mane olursunuz. Zəhmət olmasa, zəhmət olmasa. Zəhmət olmasa. Hazırda canlı yayındayıq və prosesi çəkməliyik. Biz jurnalistik. Xahiş edirəm peşəmizə mane olmayın. Xahiş edirəm zəhmət olmasa ki. Biz çəkiliş eləməliyik. Canlı yayındayıq hazırda. Hazırda canlı yayındayıq. Seçilin. Seçilin.